Obyektimizdə istilik sistemini ilk dəfə işə salırıq və termal kamera ilə termal görüntünü təqdim edəcəm müştəriyə. Çox adam soruşur ki, nə proqramdır? Yəni bu proqramla bitmir. Burada belə bir termal kamera var. Qiymətini soruşsaz Amerikadan təxminən $580 almışam və cüzi işlənmişdir. Bu Flir markasıdır. Görə bilərsiniz. Telefona proqram yazırsınız. Android üçün olanı olur və iOS üçün olanı olur. Mən də Android üçün olandı. Proqramı yazırsınız, qoşursunuz və termal görüntülərə baxa bilirsiniz. Deməli, bizim burada bir radiatorımız var. Bu radiatordur. Altdan qoşulmadır və altdan birinci seksiyadan deməli qapaması var. Qalxır, oradan istilik dağılır. 10 dəqiqəlik təxminən işə salmışıq. O digər radiatorımızdır. O da 4-cü radiatorımızdır. Yavaş-yavaş qızacaq. Bir fərziyyə var ki, deyirlər ki, radiatorun hər yeri eyni dərəcəli isti olmalıdır. Elə bir şey yoxdur. Radiator deməli isti verən bir qurğudur. İstiliyi verirsə, təbii ki, radiator soyunmalıdır. Ona görə radiatorun alt hissəsi üst hissədən 10, 15 və ya 20 dərəcə fərqlənə bilər və bilməlidir də. Əgər fərqlənmirsə, deməli radiator həmin otağa istilik vermir. Bu da isidilən döşəmə artıq qızmağa başlayıb. Sadəcə bizim tam bunu qızıb gözləməyinə vaxtımız yoxdur. Ona görə də bunu belə buraxıb gedirik. Bu isə dəsmal qordandır.